Ermənistan Müdafiə Nazirliyi itkilərlə bağlı növbəti dəfə açıqlama verib. Biqazın News-a istinadən verdiyi xəbərə görə Azərbaycan ordusu tərəfindən kiçik leytenantlar Simbad Govorkoviç, Qabrilyan və Grija Vanoviç Matovisyan məhv edilib. Qeyd edək ki, iyulun 12-sində günorta saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sahəsində atəşkəs rejimini kobud şəkildə pozaraq artilleriya qurğularından istifadə etməklə mövqelərimizi atəşə tutublar.